o orucduqda mən də balalarımı unutmun. Axırı gördüm çox kasıbçılıqdı. Götürdüm, satdım xaladenniyi, 20 manatı çörək pulu elədim ki, qoyacağamsa çörəklərini alım. Kanalımıza müraciət edən Arzu Məmmədova bildirir ki, ailəsi ilə çətin vəziyyətdə yaşayır. Qeyd edir ki, həyat yoldaşı yataq xəstəsi olduğundan 4 uşağına özü baxır. Karantin rejimi ilə əlaqədar çölə çıxmaq qadağan olduğundan işləmir və ailəsini dolandırmaqda maddi olaraq çətinlik çəkir. 4 uşağının Mən bu şəraitdə yaşayıram. Yoldaşımdakı yataq xəstəsidir. İmkanım da yoxdur, mən onu həkimə aparam. Mən onun dərdin biləm ki, nədir onun dərdi. Günü-gündən də ağırlaşır vəziyyəti. Yəni çox çətinlikdir. Saxlaya bilmirəm uşaqlarımı da çox acınacaqlıdır. Çox pis vəziyyətdə yaşayırıq. Evimin yaşadığım ev şərait 6-7 Baş ailə bu evdə qalırıq. Bir otaqlı evdir, çox çox imkansızlıq, çox çox deyəcən. Vətəndaş bildirir ki, övladlarının ac qalmaması üçün evdə olan köhnə soyuducunu sataraq onlara ərzaq alıb. İnanırsız ki, vallahi bu günləri mən çörəyi pulundan ötürücük, ötürüb götürüb evimin köhnə bir xaladeyimlik var idi. Yenə baxmada istəyir də uşaqlara nəsi Onu satmışam mən 20 manata, uşaqlara çörəy almışam. Allahımıza and olsun ki, yəni yoldaşım belə yataq xassəsidir. Yəni öz özün idarə eləyə bilmir də. Durub deyəsən, gəzə, nə isə bir işin qulpundan görə, gör, dura bilmir ayağa. Dörd uşağa iləsəm mən özüm baxıram. Elə bir imkanım da yoxdur ki, mən nə isə eləyim, nəsev onlara bir gün ağlayım. Axırı gördüm, çatdıra bilmirəm. Gördüm səhər açılandan hələ balalarımın canlandısın, onlar hələ çörək yeməmişdi. Axırı gördüm çox kasıbçılıqdı. Götürdüm, satdım xaladınlığı, 20 manatı çörək pul elədim ki, qoyacağamsa çörəklərini alım. Çox çətinçilik idi, çox. Belə şəraitim yox. Çox imkansızlıq, çox çətinçiliklə saxlayıram mən onları. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə və iqtisadi qurumlara səsliənir. O ona maddi cəhətdən yardım edilməsini xahiş edir. Yəni sizdən xahiş eləyirəm. Mənim balalarıma köməkliyin, yoldaşıma köməkliyin. Köməyinizi mənim ailəmdən, uşağımdan əsirgəməyin. Göydə Allahımı, yerdə siz kimi insanları deyib durmuşam. Xahiş eləyirəm. Mənə köməkliyi göstərin. Baxın.